Sizdən istədiyimiz məbləğ 4870 manatdır. Biz sizə vəsait ayıra bilmərik. 6 ayda siz 7000 para harcıyorsunuz, ama 7000 geliriniz yok. İnvestisyon məbləği 724 bindir. O burada xərclə, o burada icarə ilə, yəni orada nə qazanmaq istəyirsiniz? O proqram olsaydı, onu eləsəydiniz. Mən ona investisiya yatırmaq istəyirdim. İdeya qazandı meydanıdır. Burada gənclər öz biznes ideyalarına qarşılıqsız investisiya qazanmaq uğrunda gərgin mübarizə aparır. İnvestorları inandıra bilən gənc bu meydanı qalib kimi tərk edəcək. Fərqli sahələrdə biznesləri olan Sərdar bəy işinə ehtirasla yanaşan gənclərin axtarışındadır. Biznesin qurulması və idarə edilməsində səhvləri bağışlamayan Gülnarə xanım ən yüksək sədləri aşa biləcək gənclərin axtarışındadır. Gənclərin sahibkarlıq fəaliyyətinə dəstək verən Paşa Bankı Heydər Süleymanov təmsil edir. O, fəaliyyət göstərən biznesə inanır. Rəşad Qəmbərovun geniş biznes təcrübəsi müxtəlif bizneslərin qiymətləndirilməsinə zəmin yaradacaq. O, rasional baxışı ilə ən inatkar gəncin üzərində seçim edəcək. Xoş gördük. İdeya qazanda efirdədim. Əgər sizin şəxsi biznesinizi qurmaq fikriniz varsa və bunun üçün dəstəyə ehtiyac duyursunuzsa, onda İdeya qazandı sizin müraciət edəcəyiniz ünvandır. Sizə ilk təqdim edəcəyimiz iştirakçım kənd təsərrüfatı sahəsində biznes planla çıxış edir. Adım Elman, familiyam Əbdürrahmanov. Layihə mövcudluğu haqqında keçən sesiyamdan məlumat tutmuşam. Öz ideyama güvənirəm və bu ideya üstündə düz bir aydır çalışan və inanıram ki, mənim ideyam keçərli olacaq. Layihədən gözləntilərim odur ki, əgər ideyanı qəbul edəsələr, yəni investor yatırsalar, həmin ideya üzərində və həmin biznes üzərində yeganə böyük sahibkar olaraq mən olacaq. Adım Elman, familiyam Əbdürrahmanov. Mənim bugünkü layihəm kənd təsərrüfatının biznesinin inkişafına bağlıdır. Kənd təsərrüfatının biznesi növü var. Yəni, başqa növlər daha çox riskli olduğuna görə, sırf qoz fındıq təsərrüfatının daha az riskli olduğu və daha gəlirli olduğuna görə bu sahəni seçmişəm. Elman riski az, gəliri çox olan sahəni tapıb. Görəsən, Azərbaycanda qərzəxli meyvələrin, yəni şabalıd, qoz və fındıq istehsalının 95%-nin cəmləşdiyi Şəki-Zakatala iqtisadi rayonunun istehsalçılarının Elmanın tapıntısından xəbəri varmı? İdeya qazandı investorları isə bütün biznes sahələrindən xəbərdardılar. İnvestorlar riski az, gəliri çox olan sahəni belə asanlıqla müəyyənləşdirən iştirakçıdan nə gözləyəcəklərini artıq bilirlər. Çox çalışmışsınız bu sahədə? Çalışmışam deyəndə, özümün biznesim yoxdur, amma qohumlarım var, yəni onların biznesində çalışa-çalışa bilirəm. Yəni təcrübəm çox. Fındıq sahəsi risksiz sahədir. Bilirsiniz, fındığın qiyməti 10 Bəli, çox məhsul olduğu zaman, misal üçün, ola bilər ki, bu il məhsul çox olsun və Türkiyədə olan məhsul əgər az olursa, o zaman fındığın qiyməti qalxar. Əgər Türkiyədə məhsul yaxşı olursa, bizdə fındıq çox olursa, o zaman məhsulun qiyməti enir. Fındığın xarici bazara çıxarılması haqqında nə məlumatın var? Nə məlumatın var? Avropaya çıxartmaq olar onu? Olar. Azərbaycan fındığının Avropa bazarına çıxarılması olmaz.
Avropa bazarı, Avropa Birliyi Azərbaycan fındığını qəbul eləmir. Ən azından bu fındığın Avropa bazarı bağlıdır. Yəni elementar bazarımızı öyrənməyib bir proyektlə gəlmək. İnvestorlar Elmanın qərzəxli meyvələr üzrə ixtisaslaşmış mütəxəssis kimi başladığı nitqinin ilk dəqiqələrindən onun təqdimata hazırlıq dərəcəsini müəyyənləşdirmişdilər. Amma investorlar layihənin büdcəsi ilə bağlı eşidəcəkləri rəqəmi təxmin belə edə bilməzdilər. İnvestisiyanın məbləği? Və bundan 3 yıl öncə də İnvestisiyanın Türkiyə... məbləği 724 min manat. 724 min manat. Gözü bağlı. Orada yenə deyirəm, çox, yəni ən aşağı həddən başlamışam, ora yazmışam. Yəni bu məbləği verə bilməsəz, yarısını verə versəz, yəni o sahədən başlayacağam. Amma gəlirlər konkret dəqiqləşdirilmiş sahədə, yəni standart. Amma Avropa ixtisas olmasa da, sırf Türkiyə, Gürcüstan, İran və Rusiya bazarını ixtisas etməklə Türkiyə bazarının birinci yerdə də bu. Bir şey söyleyeyim, bir şey söyleyeyim. Bir şey söyleyeyim. Türkiye pazarını yapma şansın yok. Türkiye pazarını araştırsaydın, Türkiye pazarında zaten fındık artıklamasıyla var ve bunu artık dünyaya fındık yağına, yani fındığı satışına bırak, artık fazla olduğu için artık birkaç yıldır fındık yağı çıkardılar. Fındık yağını satmaya başladı. Çünkü elindeki ürün elinde kalıyor. Hazır bağlan alınması için nezat. Harada yani. Hazır bağlan. Bəli, satışçı olan bağlar var, Zaxtavada. Bir də qalx Zaxtalı Balakən zonasında. İxracdan gəlir əldə etməyi planlaşdıran Elman digər tərəfdən məhsulun eksport bazarını araşdırmağı unudub. 50 minlik anbar tikəcəksiniz, 10 metr uzunluğu, 25 metr. Bəli, o materialı penoblokdan olmalıdır. Niyə penoblok? Çünki penoblok hazırki dövrdə ən yaxşı materialdır. Arenda götürmək fikrinizdir. Arenda götürmək sərf eləmir. Yalnız sərf eləmir, amma tikmək sərf eləmir. Çünki ömrü boyudur. Çünki biznes ömürlük biznesdir. Bir məsləhətim var sizə. Hal-hazırda Zaqatalada, Balakən zonasında belə bir istehsalçılar çoxdur. Məsələn, təklif edirəm onların yanında bir neçə müddət il çalışasınız. Bu biznesi yələnəsiniz. Yəni burada onun nəmliyi var, onun qurudulması var, onun saxlaması var. Yəni böyük faktorlar var çoxluqda. Ondan sonra gələcəkdə yavaş-yavaş bu işə başlaya bilərsiniz. Bunu heç bir fındıq üreticisi kendi fındıq şeyin tesisini kurmuyor. Çünkü halktan topluyor. Çünkü daha hazır mı? Yəni mən də çoxdur. Hər hansı öz sahəsi var. Bir də deyim ki, birincisi bu icəyə dəyəri bu bir. İkincisi, əgər siz belə bir iş görməsdirsə, birdən bilə 700 minə girişmək o ağlabatan bir şey deyil. Biz sizə vəsait ayıra bilmərik. Uğurlar arzulayıram. Mən də aynı katılıyorum sizə. Uğurlar. Salam, adım İskəndər. Bakı Dövlət Universitetini bitirmişəm və indi artıq startaplarla məşğulam və çalışıram ki, öz biznesimi qurum, inşallah. Dostlarımızdan eşitmişik, sonra olub ki, hansı sosial məkanlarda rastlaşmışıq ideya qazandı ilə. Və fikirləşdik ki, niyə də yox? Ki, özü uğurunu inanırsa, geç-tez ona çatırıram sizə. Kitab-TAP layihəsi ilə ideya qazandıya üst tutan İskəndər, əksinə, ideyasını qənaət və qarşılıqlı paylaşım üzərində qurub. Salam, əziz investorlar. Adım İskəndər. Biz Fatimə xanımla və Zaur bəylə bir yerdə sizə öz kitab-TAP layihəmiz haqqında danışmaq istərdik. Kitab-TAP nədir? Biz ikinci əl və orijinal kitabların satılması üçün bir vebsayt yaratmışıq və bizim məqsədimiz ondan ibarətdir ki, insanlar öz kitablarını başqa insanlarla paylaşmağa imkan yaransın və istədiyi kitabı tapmaq üçün sərf elədiyi vaxtda qənaət eləsin. Nə cür problemlərlə insanlar rastlaşır? Bəzən lazım olan kitabı tapmaq üçün çox vaxt itirirlər və axırda heç lazım olan kitabı belə tapmırlar. İkinci bir problem odur ki, insanların evində çoxlu kitab var və onlar o kitablardan bəzən düzgün istifadə eləmirlər və onun qarşılığını almaq üçün biz bu platformanı yaratmışıq. Yəni, KitabTap bizim layihəmiz insanlara belə bir platforma yaradır ki, onlar o platforma üzərindən özünə lazım olan kitabı səmərəli qiymətə tapsınlar. Kitabdan istifadəyə yeni baxış sərgiləmək istəyən gənclər ideyalarının müsbət cəhətlərini saymaqla bitirmirlər. Prosesimizi biz təsvir etmək istərdik.
Burada gördüyünüz kimi bir insan, bir şəxs bizə kitabı gətirir və biz o kitabı qeyd edirik, onun haqqında məlumatı götürürük həmin insandan. Qiymətini, onun janrını, onun şəkilini. Ondan sonra o kitabı biz göndəririk saxlanma yerinə. Və hansısa bir başqa bir şəxs sifariş edəndə həmin saxlanma yerindən götürüb yenidən o bizim reception place-inə gətiririk və insanlar oradan öz kitabını götürür. Bizim üstünlüyümüz nədədir? Biz ikinci əl kitabları satdığımız üçün qiymətlər əlbəttə ki, daha çox aşağı olur. İkincisi, bizim çox asan bir web saytımız var, hansını ki, hər bir insan istifadə edə bilər. Biz hansı insanlara yönəlmişik bu proyekti? Bizim 3 target qrupumuz var, yəni bizim kimə biz yönəldirik bu proyekti. Birincisi, insanlar hansılar ki, real kitabları daha çox istifadə edirlər, nəinki elektron kitabları. İkinci, insanlar, orta yaşlı insanlar, bir də yaşlı insanlar hansılar ki, onlar da daha çox real kitabı üstünlüyü verirlər. Və üçüncü, tələbələr, hansılar ki, öz kitablarını oxuduqca hər il onlara təzə kitablar lazımdır. Bir də söz deyim, bəli. O vəsaiti istəyirsiniz, hə? Bunun 50% saxlanma yeri, bəli, yəni 5000 saxlanma yeri, bu hansı müddətə saxlanma yeri istəyirsiniz? 6 aylıq planımız. 6 aylıq planımız. 6 aylıq. 6 aylıq planımız. Bəs işçi neçədən götürmək istəyirsiniz? Bizə niyə işçi lazımdır? Detallı planda biz göstərmişik ki, biz ikinci aydan artıq iOS 1-də Android sistemində biz saytımızı yazırıq, application-ımızı. Və biz iOS bizdə yoxdur deyə developer. Biz həmin insanı işə götürmək istəyirik və bir neçə müddət ərzində o yazdıqca biz onu işçi kimi götürür və onun maaşını verməliyik. Bu qazanc, qazanc verməyəcək. Qazanc. Burada yəni o boyda xərc ilə, o boyda icarə ilə yəni o da nə qazanmaq istəyirsiniz? Qazancı çox. Onlar siz investisiya bir layihəni təqdim edirsiniz. Niyə qazancı göstərmirsiniz? Yo, göstərmiş 5-ci ayında göstərmirsiniz. Birinci siz qazancdan danışmalısınız. Əlbəttə ki, qazancı prosa dəqiq göstərə bilmədim deyə istəmədim. Dəqiq investisiyanın məbləğini bilirsiniz. Nə qədərdir sizə? 10 min manat. Bəli, bəli. Amma qazancı nə qədər qazancı olacaq? Qazancı və nə vaxt olacaq? Biz dəqiq göstərmirsiniz, bilmirsiniz qazancı olacaq, olmayacaq. Düzdür ki, bunu eləyə, amma alınar alınar da, alınmaz alınır. İskəndər, bu 10 min manat sənin şəxsi pulun olsaydı, qazancı fikirləşərdi? Bir tərəfdən, hə, düzdür. Bir tərəfdən yox, 100% fikirləşərdi. Ona görə ki, o pulu sən özün qazanmışsan. İnvestorlar növbəti dəfə ideya qazandı meydanına gələn iştirakçılara başqasının pulunu xərcləməyin asan olduğunu xatırladılar. İşləyənləri saymıyorum, reklamı saymıyorum. Yəni işləyənləri sadəcə kitabları saxlayacağınız yer 6 ayda 5000, 4 ayda kitaptan kazanacağınız para 4000. Çalışanların hiçbir şekilde şeyi yok, ödemesini yapma şansı yok. Yani mantıklı mı sizce yani bu business plan? Biz yani ne əsaslanırıq. 6 aylıq plan bu biznesin yəni sırf push up, yəni onu başlamaq üçün eləyirik və 6 aydan sonra artıq bizi onu sıfıra fikirləş... çıxmıyor bile. Yəni sizin 6 ayda şeyiniz sıfıra da çıxmıyor. 2 ildən sonra da sıfıra çıxabilir. Sıfıra çıxmıyor hiç şurada yazdığınız şeyə görə. Yəni bu iş elə işdir ki, xırda işdir. Yəni bunu xərci minimum eləmək lazımdır elə məsələn. Onun sözdə minimum deyil. Yəni biz ən maksimum göstərmişik ona görə. Ən maksimum göstərmişik. Ona görə biz sizə yəni ona görə alınır. Biz ona bakıyoruz. Məsələn 6 ayda siz 7000 para harcıyorsunuz amma 7000 geliriniz yox. Çox sağ olun. Çox sağ olun. Ben sizi uğurlar diliyorum ben de. Heydərov Kemal, sağlam qida layihəsi ilə gəlmişəm. Qalib gəlmək iddialıyam. Düşünürəm ki, tələb var və yüksələn tendensiyayla davam edir bu tələb, artmaqdadır. Keçən mövsümdə görmüşəm, veriliş çox maraqlı gəldi. Və bu ildə gördüm sosial şəbəkədəki reklamlar gedir və iştirak etməyə qərar verdim. Qazanmasam bu layihəni istənilən halda davam elətdirməyi düşünürəm. Salam, dəyərli investorlar. Mən Kamal Heydarov, sağlam qida layihəsini sizə təqdim edəcəm. Sağlam qida nədir? Bu barədə sizə ətraflı məlumat verəcəm.
Bəzən insanlar istəyirlər sağlam qida alansınlar, lakin bunu normal yerinə yetirə bilmirlər. Niyə? Başlıca səbəb odur ki, yenə də dediyim kimi vaxt azlığı. Digər bir səbəb isə onların bilgisizliyidir. Mən özüm bu problemlə qarşılaşmışam. Uzun müddət korporativ sektorda çalışmışam. 10 ildən artıq korporativ sektorda təcrübəm var. Son iş yerim aparıcı şirkətlərin birində şöbə müdürü olaraq işləmişəm. Hal-hazırda tamamilə özümü biznesə yönləndirmişəm və bu fəaliyyətlə məşğulam. Uzun müddətdir düşünürdüm, bu biznesi qurmaq üzərində fikirləşirdim. Və nəhayət bu ilin yanvar ayında bu biznesi qurduq. Hal-hazırda fəaliyyət göstərir. Sağlam qida hazırlayan mətbəx qurmaq üçün Kamal 12 min AZ-in vəsait istəyir. Kamal investorlara təqdim etdiyi ideyasını artıq gerçəkləşdirib və xidmət göstərir. Bugünkü çıxışı biznesinin inkişafı istiqamətində bəlkə də həll edici məqamlardan biridir. Mən merak ediyorum, sizin o tarixçiniz deyil de, nereden geldiğinizi. Şu anda bu menü var. Var. Bu telefonla, bu internet saytında girip siparişimi verebilirim. Tabii. Nerede üretiyorsunuz bunu şu anda? Nerede yapıyorsunuz? Bunu ben bir restoranla danışmışam. Orada üretiyorsunuz. Orada hazırlanır. Hazırlanıyorsunuz. Şu anda siz kendi mutfağınızı mı kurmak istiyorsunuz? İndi öz mətbəximi qurmaq istəyirəm. Ne kadar cironuz? Aylık ya da günlük satışınız nasıl? Bu hal-hazırda günlük bizim dövriyyəmiz 15-20 sifariş arasında olur. Məbləğ nə qədər? Bir sifarişimiz 10 manatdır, yəni gündəli 150 manat dövriyyəmiz olur. Şu anda hala bu kaç ay olmasına rağmen günlük 15 kişiye siz hizmet veriyorsunuz. Tamam. Niye bunu bugüne kadar artıramadınız? Birincisi, hal-hazırda mənə qalan qazanc, yəni o biznesin marjini çox aşağıdır. Çünki hər bir şey outsource olduğuna görə bu bir məsələ. İkinci məsələ isə restoranın öz sifarişləri var, restoranın özünün fəaliyyəti var və restoranın bizim fəaliyyətlə paralel bunu etməyi istəyirlər artdıqca, satışlar artdıqca müəyyən problemlər yaşanır. Ona görə müştərilər imicimizin pozulmaması üçün o tempi saxlayırıq, artırmamasını. Mən sizə bir şey söyleyeyim. Siz zannediyor musunuz ki, kendi mutfağınızı açdıqca bu harçlar daha az olacaq, zannediyor musunuz? Xərclər artacaq, əksinə. Müştəridən sifarişi qəbul edəndən sonra neçə dəqiqəyə çatdırırsınız? Bir saat ərzində çatdırılır. Hal-hazırda bizdə minimum məbləğ sifariş üçün 10 manatdır. Və o 10 manatın 3 manatını biz çatdırılmaya veririk. 4 manat onun material xərcləridir. Cəmal, hal-hansı bir restoranda da bir icarə kimi götürmək olar ki, məsələn, bir Gülşəki, yəni ki, bu öz işinizi inkişaf elətdirə bilirsə, elə bir şey mümkündür. O barədə də danışmışıq, istənilən halda restoranların mətbəxləri o qədər böyük deyil və onlar istəməz ki, kimsə başqa adam onların əl-ayağının altında işləsin. Gəlin biz belə eləyək, layihədən sonra siz mənə yaxınlaşarsınız. Bir restoran müraciət eləmişdi mənim şirkətimə ki, bəs belə bir maraqlı layihələr varsa, mən sizi tanış edim. Və məncə uğurlu olacaq. Bəncə də katılmıyorum şeyə. Yəni, mən sizin bu birkaç ayda bunu yüksəltmədiyiniz üçün mən də uğurlu baxmıyorum buna. Mövcud biznes var artıq, o zaman inkişaf elətdirmək lazımdır. Yəni, Sərdar bəy dediyi kimi, satış artdığı təqdirdə siz banka da yaxınlaşa bilərsiniz, öz maliyyə göstəriciləri verirsiniz. Yəni, mən eləmək ki, hər hansı bir bank elə həmçinin paşa bankda sizi köməkliyə eləyər. Mən dediyim restoranda mətbəxi çox böyükdür, məncə siz onlardan işləyə bilərsiniz. Pazarınızı biraz büyütün, günlük müştərinizin şeyini artırın, ondan sonra tabi çattırmıyor artık yeni kendi şeyinize başlayabilirsiniz. Uğurlar. Sağ olun. Sağ olun. Təəssüf ki, sağlam qida layihəsi adı qədər iddialı olub investorları inandıra bilmədi. Əslində, ideya gözəl və aktualdır. Həm də sağlam qidalanma ideyası indi olduqca populyardır. Problemlər bu ideyanın gerçəkləşdirilməsinə keçəndə ortaya çıxır. Növbəti iştirakçının təqdim etdiyi layihənin reallaşması ilə bağlı problemlərin ortaya çıxması mümkündür. Security COP adlanan layihə dronlar vasitəsilə böyük ərazilərin mühafizəsini nəzərdə tutur. Elgiz Əlizadə, layihəmizin adı Security COP-dir, SECOP. Layihəmizin məqsədi böyük ərazilərin dronlarla mühafizəsidir. Mən özümə və komandama güvənirəm ki, ideyamız qazanacaq. İnvestorlar, hər birini salamlayıram.
Adım Elgiz Əlizadədir. Layihəmizin adı Sekopdur. Sekop Security Copter mənasına gəlir. Sizdən istədiyimiz məbləğ 4870 manatdır. Layihəmizin məqsədi böyük ərazilərin dronlar vasitəsilə mühafizəsidir. Sekop nədir? Sekop pilotsuz uçan aparatdır. Sekopun bazarda olan digər dronlardan fərqi süni intellektinin olmasıdır. Sekopun iki cür uçuş prinsipi var. Birinci prinsip budur ki, Sekop tam avtonom rejimində uçur və süni intellekt vasitəsilə uçur. Yəni gedəcəyi istiqaməti özü seçir. Yəni siz onu idarə etmirsiniz. O öz uçuş məsafəsini, öz uçuş hündürlüyünü özü seçir. Digər prinsip isə budur ki, Sekopu əvvəlcədən siz application vasitəsilə nöqtələr verirsiniz və o nöqtələrə təyin olunmuş nöqtələrə sizin verdiyiniz hündürlükdə uçuş edir. Hal-hazırda isə prototip artıq hazırdır və bunu dostum Elgiz Əlizadə göstərəcəyiniz üçün. Havada. Belə deyim, bizdə Sekop 3 Sekop var. Sekop 1, 2 və 3-cü versiya. 1-ci versiyanın qalxma hündürlüyü 1 km-dir. Və uçuş müddəti 25 dəqiqə. Hündürlüyü 1 km-dir. 1 km-ə qədər siz bunu qaldıra bilirsiniz. Nə qədər sürə qalır? Havada Sekop 1-in havada qalma müddəti 25 dəqiqədir. Sekop 2-də 45 dəqiqə, Sekop 3-də isə 55 dəqiqədir. Bunu özü düzəldiniz, yığımız hamısını özü. Dronumuz tamamilə 80% hissələri demək olar ki, Azərbaycanda ofisimizdə yığılıbdır. Digər bəzi avadanlıqlar var ki, biz onu xaricdən gətiririk. Bax, qoyulan ərazini bu fırlanır. Hə, onunla nəyə təmin olunur? Yəni, təhlükəsi nəsə təmin olunur onunla? Kamera ilə mi, yoxsa sərhəddə pozuntu olanda nəsə işarə verir mi? Süni intellekt demişdim. Süni intellekt belədir ki, misal üçün, hər kəs səki ilə gedir və ya asfalt yolla gedir. Amma hər kəs həmin o ərazidəki, kənardakı yolla getmir, torpaqla getmir. Bu dron onu 24 saat izləyir və orada fərqli bir bütün normal halları izləyir. Fərqli bir hal gördükdə, misal üçün, hansı bir ərazi var ki, orada indiyə qədər heç kəs olmayıbdır. Sekop bunu görür və mühafizəsinin hər hansı bir oradakı mərkəzi idarə etmə sisteminin olan bir application-a şəklini göndərir. Və siz orada izlə deyə bir düymə olur. İzlə düyməsinə basdığınız anda dron həmin şəxsi izləməyə başlayır. Belə bir söz deyim, bizim qanunlara uyğun olaraq dron istifadə etməyə icazə var. Bəli, yeni qanun təxmini 20 gün əvvəl çıxdı ki, fiziki şəxslər artıq dronları istədikləri yerdə icazə alaraq uçurda bilərlər. Təsəvvürlü şəxslər. Şirkət olaraq istehsal etməyimiz üçün icazə var. Bir də var ki, hər hansı bir şəxs bundan istifadə eləmək istəyir. Hər hansı bir şəxs də istifadə etmək üçün həmin quruma getməlidir. Öz ərazisinin çertiojunu göstərməlidir ki, mən bu ərazidə çəkiliş eləyəcəm və başqa heç bir ərazini çəkməyəcəm. Və bu halda ona icazə verilir və artıq o drondan istifadə eləyə bilər. Qarşıdakı 6 ay ərzində hal-hazırda prototipini gördüyünüz bu məhsulu satışa hazır hala gətirmək istəyirik. Sekop 1 adı altında satışa hazırlıq gətirmək istədiyimiz bu məhsula həmin 6 ay ərzində əsasən ehtiyat hissələrinin alınmasıdır, test uçuşlarının aparılmasıdır, bunda Android tətbiqlərinin yazılmasıdır. Bu kimi adımlar planlaşdırırıq. Neçə olacaq bir dənəsi bunu? 2000 manat. Xaricdən gətirmək neçə başa gəlir? Xaricdən gətirmə, yəni Sekop əslində 200 dollardan belə deyək, 10 min dollara qədər yəni dron ala bilərsiniz. Amma ki bu dronun əsas fərqi ondan ibarətdir ki, o dronlar yəni həm çəkiliş keyfiyyəti çox aşağı olur, həm havada çox aşağı qalır, həm küləyə çox davamlı olmur. Lakin bu dron həm küləyə davamlıdır, həm istənilən bir şəraitdə çəkə bilir, həm nəyə görə küləyə davamlıdır ki bu? Belə deyim, biz öz dronlarımızda öz freymimizi özümüz qurduğumuza görə freymimizdə dəyişiklik eləmişik. Motor qollarına 8 dərəcəlik bucaq əyrisi vermişik və havada küləyin təsirini müəyyən qədər azaltmışıq. Alıcılar kim olacaq sizdə? Alıcılar əsasən böyük ərazi sahibləridir, fabrik, zavod sahibləridir, hər hansı bir strateji məntəqəni qorumaq istəyən, hətta villa sahibləri də ola bilər, hobi məqsədlə ola bilər, çəkiliş məqsədlə ola bilər. Amma ilk aylarda, təbii ilk Sekop 1-in əsas məqsədi təhlükəsizlik məqsədi ilə bazara daxil olur. Məsələn, siz bunun uçuş müddəti 25 dəqiqədir. Siz 24 saatlıq bir paketi belə də 3 dənə Sekop alaraq daim biri 24 saat nəzarət eləyir və digər ikisi isə şarj olur. Bu enerjisi havada olan enerjisi bitdiyi anda qaydır enerji yığılma mərkəzinə qaydır. Kəndisi mi qaydır, yoxsa bir-bir kumanda? Tamamilə özü qaydır. Yəni enerjisini özü ölçə bilir. Enerjisi bitməyə yaxın anda enerji yığılma mərkəzinə qaydır və digər enerjisi tam olan dronlardan biri havaya qalxır və növbəni o birisi götürür. Yəni, digər ikisi yenidən çarj olmağa başlayır. Dron standart bir dron ilə daha kalitelisini də ala bilərəm, amma sizin burada önəmli olan şeyiniz bu proqramı geliştirməsi. Yəni bu sizin satacağınız şey bu proqram. O proqramın dəyəri nə qədərdir? Proqram əslində bunun üzərində verilir. Yəni mən bunun üzərində istəmirəm. Mən özüm dron gətirirəm. Yəni siz aldığınız hər hansı bir dronu həmin proqrama inteqrə edə bilmirsiniz. Həmin proqramın hazırlanmasına nə qədər vəsait tələb olunur? Həmin proqramın hazırlanmasına 150 min manat pul tələb olunur. Yəni özü proqram uca hazırdır. Müəyyən mərhələyə qədər gəlib. Hə, o eləm gələcək planlarda. Siz gələcək planda. Siz
O proqram olsaydı onu eləsəydiniz. Mən ona investisiya yatırmaq istəyirdim. Onda Allah qoysa siz bu dronların başlayın satışını. Gələn sezonda gələrsiniz, ona mən maraqlı olar. Verilişdən sonra zaman tapın, həftə içində görüşək, onu müzakirə eləyək. İnvestorlar dronu, gənclərin hazırladığı proqramı bəyəndilər. Qanunvericilik araşdırılacaq, proqramın ayrıca satılma imkanları müəyyənləşdiriləcək. İnvestorlar ideyanın gerçəkləşməsi üçün gənclərlə yenidən görüşəcəklər. Bir qədər həyəcan oldu, amma mən elə gəlir ki, diqqətlərini çəkdi onların. Bəzi legal məsələlər həll olduqdan sonra yəqin ki, onlar da investisiya eləyəcəklər. Belə bir şərait yaratdığınız üçün, ümumiyyətlə bu verilişi hazırlayanlara, əməyə keçənlərə hər birinə çox təşəkkür edirəm. Я Джавадов Ниджат, сам гражданин Казахстана, приехал в Азербайджан учиться, учусь в этом университете. У меня идея нацелена на использование невербальной коммуникации в сфере обучения и маркетинга. У нас нет конкуренции в этом плане, так что идея новая. Откровенно говоря, я никого не искал, нашли меня. Получается, есть международный конкурс защиты проектов, бизнес-проекты, это Imagine Cup. Я участвовал в Азербайджане, занял первое место и, в принципе, меня пригласили, заинтересовались. İdeya qazandıya innovativ kəşfi ilə gələn daha bir iştirakçı Nicatdır. Nicatın kəşfi artıq mükafata layiq görülüb. Bugün investisiyaya layiq görüləcəyini isə indi biləcəyik. Первоначальный капитал для начала первого этапа 15 тысяч. Получается, наш проект Learning. Как вы можете посмотреть, это логотип нашего проекта. Мы написали его вместе с моим напарником, Жусуком Мюсетом. Он сейчас учится в Китае, но мы все равно связь поддерживаем. Человек, будучи социальным животным, демонстрирует свои эмоции всегда и постоянно, причем делает он это непроизвольно. Эмоции зависят от обстоятельств и внешних факторов, в которых он присутствует. Мы заметили этот феномен True Reaction среди учеников. Вот. И на идее нашего проекта использовать невербальную коммуникацию между учеником и учителем в процессе урока. Как работает наша программа? Она может детектировать 20 лиц одновременно, при этом накладывая на них 25 точек лица. Она работает со скоростью 10 кадров в секунду, и по локации этих точек она может определить эмоцию, которая присутствует в классе. То есть наша программа, она делает статистику усваиваемости материала во время урока. Инвесторлар emosiyaları qiymətləndirən və təhlil edən cihazın necə işlədiyini, bundan başqa hansı sahələrdə tətbiq olunacağını bilmək istəyəcəklər. Как она определяет? Допустим, вы видите три лица, предоставленные между вами, перед вами. Uncomfortable, normal и satisfied. Представим случай, что если запустить эту программу во время урока, и первая часть урока будет про IT, а вторая часть урока про calculus, то наша программа может в конце урока вывести статистику, в какой момент времени в классе эмоциональное состояние упало. Если она упала на первой части урока, значит, ребята слабы в сфере IT. А уже в калькулусе у них эмоциональное состояние будет увеличиваться. Что упало? Эмоциональное состояние. Может быть, они устали? Допустим, если я не буду слушать этот урок, да, как бы по моей мимике определяет, что как бы мои мысли где-то в другом месте. Да. В процессе этого анализа учитель может улучшать свои методы обучения и предоставлять материал ученикам более реабельно. Вот. Как это работает? Допустим, если в этот момент урока ученики эмоциональное состояние общего класса упало, мы можем намекнуть учителю, что именно в этот момент урока вы должны как-то добавить activity или сделать реферат, или сделать конспект подробнее. Я так понял, что эта программа предназначена для учебных заведений. Не только. А на рабочем месте, в фирме, как это может? Представим ситуацию, что я амбициозный такой парень с хорошей идеей, пришел вот как сейчас на идею Казандып, представлять идею. Если я запущу программу перед фокус-группой или же какой-то аудиторией, то к концу своей презентации я могу определить уровень успеха моей программы, поскольку она выдает статистику, да, по вашим эмоциям. Вот, в принципе, и софт моей программы. Если вас не затруднить, не могли вы подойти поближе для определения эмоций? Дружненько так, в кадр.
Если запустить программу, да, я еще запущу на одну минуту, то есть у нас присутствует таймер, если урок 45 минут, естественно, 45 минут. Попробуйте улыбнуться вместе, дружненько. Показатель happy растет, попробуйте сделать злое лицо. Показатель angry растет, теперь удивление покажите, или грусть, как минимум, удивление. Показатель normal вырос. При остановке моей программы мы можем наблюдать в этой графе среднюю эмоцию класса, эмоциональное состояние в процессе всего урока. Здесь мы можем определять именно с периодом времени, timetable, time graph. В какой момент урока, допустим, плохое состояние произошло хорошее. То есть в этот момент как раз-таки был тот переломный момент, когда ученики что-то не поняли. Вот. Здесь вы можете наблюдать процесс фильтрализации. Если количество информации с вашего лица недостаточно для определения эмоций, она отбрасывается, чтобы избежать погрешности. Шагирдлярэ уйгунлаштырылмыш тәхсил. Бу анчах хаялларда ола билер. Әсэндэ, инсанын эмоцияларны кыйммәтләндирән вә тәхлил эдән джиһаз да кимләр өчүнсә анчах хаялды. Ниҗат хаялларны гәрчәкләштермәйи бажаран гәнч тәсири багышлыйр. O, investorlardan istədiyini almadan ideya qazandı meydanını tərk etmək istəmir. А кто ваши конкуренты в этом? Конкурентов нету. Это инновационная идея. Этот проект нигде не был. Похожий инструмент для определения эмоций, но чтобы у него был такой диапазон использования вместе со статистикой, вместе с подобным интерфейсом, такого еще не существует. 15 тысяч, ты сказал, приоритет. Чтобы этот продукт был рабочим. Давайте так, да? Да. Чтобы он был рабочим. То есть это бизнес-инструмент, правильно? Он должен приносить тебе деньги. Что сделать, чтобы он приносил первые деньги? Чтобы он был работоспособен полностью, да, без каких-либо прогрессов. Да, да, да. Как бы это частично. Перевод языка. Здесь самое главное — перевод языка. Я финансирую. C++. Первый этап, что нужно тебе? 10 тысяч. Да. Долларов. Да. Это на перевод кода только. Первую часть перевода. Но это будет сырой вариант, правильно? До этого, сейчас у нас сырой вариант. Нет, при инвестиции 10 тысяч, да? Какую, она будет работоспособна. Из точки А мы попадем в точку Б. Опиши, вот где мы будем. Ну, смотри, вложив там ты берешь два переводчика или одного переводчика? Одного переводчика. Одного. Как вы вычисляете, сколько нужно переводчику за эту работу оплатить? Переводчику? $20 в час, да? $20 в час, да. Сами? Если вы не получите вторичные инвестиции, фактически первые инвестиции были понапрасну. Нет, после первичной инвестиции мы можем уже официально ее продавать. То есть она уже будет приносить доход, но, естественно, наши клиенты, мы должны отвечать за наш продукт, и нам нужно давать им отдачу, фидбэк, чтобы как-то прогрессировать. Поэтому уже во втором стейдже у нас идет именно коммуникация с самими потребителями. Это, получается, саппорт-специалист, который будет по телефону их нужды спрашивать, как работает программа. Естественно, продакшн-тестинг-специалист, если будет какой-то баг или проблема, чтобы он приехал на месте, все решил, изменил. Откорректировал. Нидя, как бы проект очень понравился. Да, спасибо, что как бы ты со своим другом постарались. Как бы я от имени Паша Бака именно часть перевода, как бы, да. Если коллеги тоже поддержат, как бы мы постараемся профинансировать, как бы, да. Для начала, а в дальнейшем еще постараемся тебе помочь в этом проекте. Искренне благодарен. Я могу сказать одно, что ты очень талантливый, спасибо, молодой большое. Человек. Спасибо. Передовой наши наилучшие пожелания твоему партнеру. Я думаю, что это командная работа, ты бы один не справился с этим, да? Спасибо. Хотя он находится в Китае. Ты большая умница, мы тобой гордимся и желаем тебе успехов. Огромное спасибо. Поздравляю. Поздравляю. Спасибо. Все, все. Иди. С Богом. Искренне говоря, я, конечно, сильно волновался. Такая атмосфера довольно непривычная для меня. Опять-таки, искренне благодарен программе, искренне благодарен возможности. И очень рад, что победил. Что было в моих руках, я уже сделал. Надеюсь, что в будущем буду продвигать, буду заниматься и обязательно достигну своей цели. Естественно, само собой, я надеюсь, в будущем еще поучаствовать на «Идее Казанды». Ниджат «Идея Казанды» мейданны ən çox инвестиция ilə тәрк edən iştirakçıdır. Nicatın indi Çində olan dostu ilə birgə yaratdığı, emosiyaları qiymətləndirən və təhlil edən proqramını investorlar bəyəndilər. Investorlardan Heydər bəy proqramın geniş istifadəyə verilməsi məqsədi ilə onun proqram təminatını Java dilinə tərcüməsi üçün tələb olunan vəsaiti qismən ödəməyi öz üzərinə götürdü. Investorlar ideya qazandı meydanında uğurlu ideyalarla çox rastlaşıblar. Ancaq onların bu dəfəki sevinci tam başqadır. Belə kamil düşüncə məhsulunun ideya qazandı vasitəsilə geniş ictimaiyyətə təqdim olunması bizim proqramın uğuru sayıla bilər. Növbəti ideya qazandıda görüşənədək. Salamat qalın.
İdeya Qazandıda sizi nə gözləyir? İdeyamızın adı Fon Ev adlanır. Məbləğ nə qədərdir? 86 min. Qazancı necə əldə etmək fikriniz var? Servis, ehtiyat hissələri vasitəsilə. İnanmıram ki, bu sən dediyin maştabda yəni işləyəcəklər. Azərbaycanda investor ancaq gözləyirsə ki, ona təzə bir şeylər gəlsin. Bu ümumiyyətlə səhvdir.